şagirdler, hər birini salamlayıram. Mən Cəbrail Əliyev, Azərbaycan Dövlət Müəllimi. Bugün sizə mövzum 6-cı sinif Azərbaycan dili fənnindən cümlə üzvləri mövzusudur. 6-cı sinifdə cümlə üzvlərindən mütəlaqə xəbər daha geniş keçirilir. Biz ilk olaraq digər cümlə üzvlərinin bir yerini nəzərə alaraq, sonra mütəlaqə xəbər haqqında ayrı-ayrı məlumat verəcəm. Cümlə nədir? Cümlə bitmiş fikri ifadə edən sözə və ya söz birləşməsinə cümlə deyilir. Yəni, bir cümlə sözdən, söz birləşməsindən və yaxud sözlərdən və yaxud sözlər, söz birləşmələrindən ibarət ola bilər. Və bunlar da bir cümlədə işləndikdə cümlə üzvləri adlandırırlar. Cümlə üzvləri iki yerə bölünür. Cümlə üzvləri baş üzvlər və ikinci dərəcə üzvlər. Baş üzvlər mütədə xəbər, ikinci dərəcə üzvlər tanımlıq, təyin, zərflik. İkinci dərəcə üzvlər baş üzvləri müəyyən cəhətlərdən izah edir. Cümlənin əsasını, əsas mənasını baş üzvlər verdiyinə görə baş üzvlərə cümlənin qrammatik əsası deyirlər. Onlar haqqında birazdan məlumat verəcəm. Bəs burada gördüyünüz mübtəda, təyin, tamamlılıq, zərflik, xəbər. Bunların hər birinin öz işarəsi var. Bir cümlədə sintaktik təhlildə, cümlənin sintaktik təhlilini keçəndə növbəti illərə, növbəti dərslərdə bunlara diqqət etməliyik. Xəbərin altından iki düz xətt, zərfliyin altından bir dalğalı bir düz xətt, tamamlığın altından qırıq-qırıq xətt, təyinin altından dalğalı, ürtədən altında bir düz xətt çəkilir. Gəlin bir cümlə götürək, o cümləni sintaktik təhlil edək. Baxın, nə etdi? Çağırdı. Baxın, xəbər daha çox feilin suallarına və yaxud şəxs seçicisi qəbul etmiş digər intiksələrinin suallarına cavab edir. Məsələn, kimdir, nədir, hansıdır? Kim çağırdı? Müəllim. Müddədə adətən ismi suallarına. Kim, nə, hara suallarına cavab verir? Yəni, sualları kim, nə, haradır? Kimi çağırdı? Şagirdi. Tamamlıq kimi, nəyi, haranı? Bu kimi suallara, ismin hallarında, hallarının suallarına daha çox cavab verir. Hansı şagirdi? Oxuyan şagirdi. Təyin daha çox say və sifətin suallarına cavab verir. Hara çağırdı? Yanına çağırdı. Bu da oldu zərfi. İndi isə keçək mübtəda və xəbər haqqında daha ətraflı öyrənək. Mübtəda və xəbər. Mübtəda xəbər nədir? Ona diqqət edək. Mübtəda baş üzvdür. Dediyimiz kimi ismin suallarına cavab verir. Kim, nə, hara suallarına cavab verir. Məsələn, insan adı olduğu da kim, cansız əşyalar adı olduğu da nə, məkanın adını bildirdikdə isə hara suallarına cavab verir. Xəbər isə həm iki yerə bölünür. Feili xəbərlər və ismi xəbərlər. Feili xəbərlər nə edir, nə etmişdir, yəni feilin suallarına cavab verir. İsmi xəbərlər isə şəxs şəkilçisi qəbul etmiş digər əsas nitq hissələrinin suallarına cavab verir. Məsələn, kimdir, nədir, hansıdır, neçəncidir bu kimi suallara cavab verir. Və ifadə vasitələrinə görə mübtəda da xəbər də müxtəlif cür ifadə oluna bilərlər. Yəni, mübtədalar məsdərlər, söz birləşməsi ilə, isimlə, sifətlə, əvəzliklə ifadə oluna bilir. Xəbərlər də isimlə, sayla, əvəzliklə, sifətlə, feillərlə ifadə oluna bilir. Feillərlə ifadə oluna bilən xəbərlər feili xəbərlər, məsdərlə, digər əsas nitqlərlə ifadə olunan xəbərlər isə ismi xəbərlərdir. Mübtəda haqqında danışılan əşyanı, şəxsi və yaxud məkanı bildirir. Xəbər də ona bağlı hərəkət, ona bağlı məzmun bildirir. Gəlin bir neçə cümlə ilə xəbər və mübtədaya daha ətrafı nəzər yetirək. Məsələn, təbiət yazda gözəlləşir. Nə? Təbiət. Nə edir? Gözəlləşir. Üzürlü sayın. Burada nə edir? Gözəlləşir. İki düz xətt. Gözəlləşmə feildir. Deməli, bu da feili xəbərdir. Təbiət isimdir və mübtəda isimdə ifadə olunur. İkinci cümləyə baxaq. Birincilər yarışda qalib gəldilər. Kim? Birincilər. Nə etdilər? Qalib gəldilər. Qalib gəlmək bu
mürekkep fiildir. Birinciler, birinci sözü saydı. Burada isimleşir ve ismin sualına cevap verir. İsmin sualına cevap verir de cümlədə mübtədə olur. Kim? Birinciler. Deməli, mübtədə sayının ifadə olunub. Xəbər, mürekkep fiil ifadə olunub. O, bacarıqlı şagirddir. Kim? O, nədir? Şagirddir. Baxın, kim o? O əvəzlikdir və əvəzlik kim suala cavab verir, cümlədə mübtədə olur. Şagirddir. Nədir? Şagirddir. Şagird sözü isimdir və şəxs şəkilçisində işlənir. Deməli, bu nədir? Bu, ismi xəbərdir. Xəbər isimli ifadə olunduğuna görə bu ismi xəbər sayılır. Növbəli cümləyə baxaq. Mənim qardaşım xeyirxahdır. Kim? Mənim qardaşım nədir? Və ya necədir? Xeyirxahdır. Xeyirxah insan. Xeyirxah sözü sifət olduğuna görə mənim qardaşım necədir? Xeyirxah sözü sifət olduğuna görə bu xəbər İsmi xəbər olacaq, çünki sifətlə ifadə olunur və sonunda şəxs şəkilçisi var. Mənim qardaşım söz birləşməsi ilə ifadə olunur və mübtədə burada söz birləşməsi ilə ifadə olunur. Qoca sakitcə oturmuşdur. Kim? Qoca nə etmişdir? Qoca sakitcə oturmuşdur. Qoca sifətdir və mübtədə sifətlə ifadə olunur. Oturmuşdur, indiki zamanda işlənmiş. Feildir və xəbər feili ifadə olunur, ona görə feili xəbər sayılır. Uşaqlar otaqda yoxdur. Bəzi sözlər var ki, onlar haqqında məlumat verim. Kim? Uşaqlar və yoxdur. Bəzi sözlər var ki, gərək, mümkün, yox, var bu kimi sözlər. Cümlədə heç bir suala cavab vermədən, yəni onlar müstəqil sual yoxdur, suala cavab vermədən birbaşa xəbər ola bilirlər. Bu yoxdur da həmin sözlərdən biridir. Sən birincisən. Kim? Sən. Məsələn, birincisən. Baxın, burada və ya neçəndisən, birincisən. Sən kim suala cavab verir? Mübtədə əvəzliklə ifadə olunur. Birinci sözü saydı, xəbər sayla ifadə olunur və şəxs şəkilçisində işlənir. Bu da ismi xəbərdir. Cümlə sözləri, digər cümlə sözləri haqqında növbəti siniflərdə öyrənəcəksiniz. Bu günlük dərsimiz bu qədər. Sağ olun, növbəti videolarda görüşərik.